Salam əziz izləyicilər, yenə də hər birinizi xoş gördük. Bu günlərim yolka tortu hazırlayıram. Bunun üçün əvvəlcə piskvitlərini hazırlamışam. 4-döt yumurtadan ayrı-ayrılıqda 2 ədəd piskviti hazırlamışam. Daha sonra piskvitləri bu şəkildə doğrayıram. Birinci uzunsov şəkildə, sonra belə kub şəkildə piskvitlərimizi doğgamaq lazımdır hamsını eyni qaydada gördüyünüz kimi doğrayıb yığırıq bir kənara. Sonra kremini hazırlayırıq. Kremi də qaynamış malaxo və kərə yağıdır. Bunun 2 ədəd qaynamış malaxo, 500 qram kərə yağ. Bunları bir-birinə qatıb kremimizi hazırlamışıq iç üçün. Daha sonra indi biz yolqa tortumuzu hazırlayırıq. Bu qaydada yığırıq gördünüz kimi bu şəkildə yığıb üzərini kremləyirik. Daha sonra yenidən aralarına qoz səpirik. Sonra bu şəkildə yenə kremə hər tərəfinə kremlə, kremləyib üst üstə yığırıq. Yığan zaman hər tərəfinə baxmaq lazımdır ki, hər tərəfi düz alınsın. Artıq biz tortumuzu yığdıq. Gördüyünüz kimi bu şəkildə yığandan sonra daha sonra biz yenidən krem götürmüşük. Krem şanteldən istifadə etmişəm. Onun içərisinə, bir hissəsinin içərisinə yaşıl rəng qatıb qarışdırırıq, rəngimiz alınsın. Artıq bizim rəngimiz alındı. Daha sonra tortumuzun üzərini bəzəyirik. Şam ağacının formasını alındırdıq, üzərinə də kremlədik. Gördünüz kimi çox qəşəng rəngi alındı. Artıq bizim yolka tortumuzun üst hissəsi də hazırdır. İndi isə e, mastika xəmirindən belə bir ulduz kəsmişəm. Onun içərisinə belə çöp yerləşdiririk yorcamızın üst hissəsinə yerləşdirdik ulduz. İndi isə maska xamrından, xəmrindən belə bir bəzəklər hazırlamışam. Onu yorcamızın üzərinə yerləşdiririk. Oyuncakları təsvir etmək üçün bunları hazırladım. İstənilən rəngdən istifadə edə bilərsiz, rəngli maskadan istifadə edə bilərsiniz. Mən qırmızı rəngdən istifadə etdim, daha ağ rəngdən də istifadə etdim. İndi isə belə muncuqlar götürmüşəm. Rəng, rəngli muncuqlardır, sarı və ağ rəngindən götürmüşəm. Onu da tortumuzun üzərinə yerləşdiririk, yolkamızın oyuncaqlarını təsvir etmək üçün, bəzəyini təsvir etmək üçün bəzəyirik. Sonra belə bir zərrəl götürmüşəm. Bunu da tortumuzun üzərinə səpirik. Tortumuz zərrə göstərməsi üçün, həqiqətən də yorka təsvirini vermək üçün belə bir zərdən istifadə edirəm. Tortumuzu çox gözəl göstərir, parıltılı. Bu kənar hissələrinə də ağ kokos götürmüşəm. Ağ kokos qar təsvirini vermək üçün ağ kokos səpirik. İndi isə 2024 yazmışam maska xəmirindən, onu da tortumuzun üzərinə yerləşdirdik. Artıq bizim yorka tortumuz hazırdır. Alımdan gəldiyi qədər çalışdım, yaxşı alındıram. Mən elə gəlir pis alınmadı. Sizlər də baxıb öz şərhlərdə fikirlərinizi yazarsınız. Hər kəsə bayramın düşərlü, uğurlu gəlsin. 2024. Dövlətimiz, ailəmiz üçün uğurlu bir illərdən olsun. Təşəkkür edirəm. Bəyənirsinizsə bəyən düyməsini basıb kanalıma abunə olun. Çox sağ olun.